Uşaq əməyinin istismarı onların insan alverinin qurbanına çevrilməsi ilə bağlı ciddi işlər görməliyik. Big Az xəbər verir ki, bunu Milli Məclisin iclasında deputat Fazil Mustafa deyib. O bildirib ki, hər kəsin hökumət qarşısında təkliflə çıxış etməsi vacibdir. O təkliflər nədən ibarət ola bilər? Göstərilir ki, valideynlərin inzibati məsuliyyətə cəlb edilməsi ilə bağlı tənbih verilib. Bu yetərli deyil. Bununla uşağın problemi həll olunmur. Bunun yolu odur ki, işlər aparılmalıdır. Təhsil Nazirliyinin məktəbinin dostu layihəsi çərçivəsində burada iştirak edən məktəblilərimizlə əməkdaşlığı gücləndirməliyik. İkinci vacib məsələ odur ki, bu uşaqların böyük əksəriyyəti valideyn himayəsindən məhrum olanlardır. Ona görə də ölkədə aliment fondunun bərpası haqqında düşünməliyik. İqtisadçıların hesablamalarına görə bu fondun təşkili üçün 12-13 milyon vəsait lazımdır. Bu həm də o vəsaitdir ki, dövlət özü büdcəsindən alimenti uşaqlara bu fond vasitəsilə ödəyir. Sonradan onu aliment ödəməyən valideyndən məcburi qaydada geri alır. Deputat uşaq pulunun bərpası barədə də təklif səsləndirib. Əlbəttə, istərdik ki, bu 18 yaşa dək bütün uşaqlara şamil olunsun. Ancaq daha realist yanaşma tələb edir ki, problem mərhələli şəkildə həlli olunsun. 6 yaşa dək uşaqların sayı 1 milyon nəfərə çatır. Ən azı bu kateqoriyadan olan yoxsul və himayəsiz ailələrin uşaqlarının normal qida, müalicə və geyimlə təmin olunmasına xeyli yardım edici addım olardı. Uşaq pulunu mütləq bərpa etməliyik. Ən azından 6 yaşına qədər uşaqlar arasında bu pul bərpa olunmalıdır. Statistika göstərir ki, uşaqlar arasında yoxsulluq səviyyəsi 10% təşkil edir. Ona görə də düşünmək lazımdır. Ümid edirik ki, rəsmi məqamlar bu təklifləri müsbət yöndə dəyərləndirərək lazımi addımlar atacaq.